Əziz izləyicilər, hal-hazırda Qazax rayonunun 1-ci Şıxlı kəndindəyik. Gəlmişik şəhidlərimizin ziyarətinə. Xüsusilə də bu günləri şəhidimiz Nəsibov Mücəssəməd oğlunun mövlud günüdür. Gəldik şəhidimizi ziyarət edək. Tovuz duran şəhid ailələri birliyi adından ata-anamıza başsağlığı verək. Və eyni zamanda şəhidlərimizi də ziyarət etdik. Allah ailələrinə səbir versin. Mustafayev, Merik, Müsaoğlu, Hüseynov, Nəbi, Hacı Balaoğlu, Həsənov, Babək, Salihoğlu. Məkanımız cənnət olsun, ruhunuz şad olsun. Bir ömür boyu sizlərə borçluyuq. Haqqımızı bizlərə halal edin.